Plan ilə fərqin cəmi 488 və çıxılan 164 olarsa, fərqi tapın. Azalan, çıxılan, fərq. Azalan ilə fərqin cəmi, yəni A üstə gəl C, bərabər 488. Çıxılan 164. Çıxılan, yəni B-ni bizə verir 164. B 164 isə deməli A çıx 164 bərabər C-yə. Alındı tənliklər sistemi. Bizdən fərqi, yəni C-ni soruşur. İkinci tənlikdən A bərabər alınır, C üstə gəl 164. Gətirib birinci tənlikdə A-nın yerinə yazsaq, C üstə gəl 164, üstə gəl C, bərabər 488. 2C bərabərdir 488, çıx 164. Hər birini 2-yə bölsək, C bərabərdir 244, çıx 82. Buran C bərabərdir 162. Cavabımız B variantı. 2 xarici dildən ən azı birini öyrənən 20 nəfərlik sinifdə hər iki dili öyrənən 6 nəfərdir. Rus dilini öyrənməyənlərin sayı 10 olduğuna görə yalnız rus dilini öyrənən neçə nəfər var? Ən azı birini öyrənən deyirsə, deməli hər ikisini öyrənən də var sinifdə. Deməli, Venn diaqramı ilə bu məsələnin həllini yazaq. Deməli, biri rus dilidir, biri də olsun Azərbaycan dili. Azərbaycan dili. İndi deyir ki, rus dilini öyrənməyənlərin sayı 10'dur. Deməli, bu 10 nəfər yalnız Azərbaycan dilini bilir. 10 nəfər buradadır. Hər iki dili öyrənən 6 nəfərdir. Həm az dili, həm də rus dilini bilən 6 nəfərdir. Deməli, çətişməsi 6 olacaq. Sinifin ümumisi 20 nəfərdir. Yalnız rus dilini bilənlərin sayına x deyirəm. Deməli, 20 nəfər bunların birləşməsi deməkdir. 10 üstə gəl 6, üstə gəl x, bərabərdir 20. Buradan 16 üstə gəl x, bərabərdir 20-yə. X bərabərdir, alınır 4. Deməli, yalnız rus dilini öyrənən 4 nəfər var sinifdə. Növbəti sual. 6 fəhlə bir işi 16 günə görərsə, həmin işi 8 fəhlə neçə günə görər? 6 fəhlə 16 günə görür, 8 fəhlə x günə. Fəhlərin sayı artdığına görə günlərin sayı azalacaq. Deməli, tərs münasibliyi var. Onda hasilləri sabit olması lazım. Yəni, 6 vur 16, bərabərdir 8 vur x-ə. 8 ilə 16 burada ixtisar gedir. Burada 1, burada 2. Burada x alınır 12. 2 dəfə 6, 12 eləyir. Cavab C. Növbəti sual. Trapesiyanın diaqonalı onun orta xəttini 1 cm və 4 cm uzunluğunda 2 hissəyə ayırır. Trapesiyanın oturacaqların fərqini tapın. Əvvəlcə biz trapesiya çəkməli. Bu olsun ixtiyari bir trapesiya. Trapesiyanın diaqonalını çəkirəm. Bir də trapesiyanın orta xəttini çəkirəm. Orta xətti. Təpə nöqtələri qeyd eləyək. A, B, C, D, E, F orta xətt. E, F orta xətt, yəni yan tərəfləri yarıya bölür. Digər tərəfdən də digər yan tərəfi yarıya bölür. Həm də diaqonalı yarıya böləcək. Yəni bu hissənin də bu hissə bərabərdir. İndi orta xətt diaqonalı 1 cm və 4 cm hissələrə bölür. İndi baxıram ABC üçbucağına. ABC üçbucağında YK orta xətti. Üçbucağın orta xətti paralel olduğu oturacağın yarısıdır. Orta xətt 1 olduğu üçün oturacaq olacaq 2. BC 2. Digər tərəfdən baxıram ABC üçbucağına. ABC üçbucağında KF orta xətti. KF 4 olduğu üçün AB olacaq. AD olacaq 8. AD olacaq 8. Trapesiyanın oturacaqların fərqini soruşur. 8-dən də 2-ni çıxsaq, cavab olacaq 6. Yəni, cavabımız burada C variantı. Müqayisəsinə əsasən, X aşağıdakılardan hansı ola bilməz? Burada açıq aydın görünür ki, B variantı ola bilməz. Yəni, 5 tam 10. Onda birində 0-dır, burada 1-dir. Bundan kiçik olacaq, bundan 5 ola bilməz.
Növbəti sual. Köşkləri qarşılıqlı əks sədədləri olan kvadrat tənliyinin köşkləri hasını tapın. Köşkləri qarşılıqlı əks sədədlərdirsə, deməli ikinci əlin əmsalı 0 olması lazım. Yəni, mənfi e müstəqil 2 bərabər 0 olması lazım. Deməli, m olacaq mənfi 2. M-i yerine mənfi 2 yazsaq, mənfi 3x kvadrat üstəgəl mənfi 2 yazanda artıq 12 alınır. Bərabər 0. Burada hər tərəfi mənfiyə vursaq və yaxud da mənfi 3-ə bölsək, x kvadrat çıx 4 bərabər 0. Tənliyin kökləri hasili artıq görünür burada mənfi 4-dür. Yəni cavabımız burada C variantı. 67-ci sual. Çox həllisinin sərbəst sədədini tapın. Sərbəst sədəd yanında dəyişən olmayan, yəni x olmayan, lord ilə desə x olmayan, o da 2-dir. 68. ABC bərabər yanlı düz bucaqlı üç bucağında AB BC-yə perpendikulyar AD 6 və DC 2 olarsa BD-ni tapın. Bərabər yanlı deyir. Yəni AB ilə BC bərabərdir. Bərabər yanlı olduğu üçün B təpə nöqtəsindən mən hipotenuza hündürlük çəksəm və hipotenuzu yarıya böləcək. Yarıya. Hipotenuz 8 olduğu üçün yarısı 4. Yəni bura 2 olacaq, burada olacaq 4. Bərabər yanlıda düz bucaq təpəsindən çəkilmiş hündürlük həm də median deməkdir. Median da hipotenuzun yarısı idi. Deməli BH də olacaq 4. BD də x desə, Pifagor terimi tətbiq eləsən, BH də düz bucaqlı üç bucaqdır. X kvadrat bərabərdir 4-ün kvadratı isə 2-nin kvadratı. X kvadrat bərabərdir 16 plus 4. X kvadrat bərabərdir 20-yə. X bərabərdir 2 kökdə 5. Yəni cavabımız burada D variantı. 69. 180 ədədinin neçə müxtəlif sada vurğu var? 180-i sada vurğulara ayırmaq lazımdır. Mən birbaşa yazıram 180-i. 2-nin kvadratı, 3-ün kvadratı, vur 5-1 deməkdir 180. Neçə müxtəlif sada vurğu deyəndə hərəsindən birini götürmək lazımdır. Cavab 3. B variantı. 70. Açıq kökdə A bərabər 4 olarsa, bu ifadənin qiymətini soruşur. Burada mən nə edəcəm? 4-ü sola keçirsəm, A açıq 4. Kökdə A-nı da sağa keçirsəm, bərabər kökdə A. A açıq 4-ün yerinə kökdə A yazıram. Kökdə A, açıq A böl kökdə A. Bu da bərabərdir. Kökdə A orta məxrəcdir. Kökdə A-nı kökdə A-ya vursam, A eləyir. A açıq A. Sürətdə artıq 0 alınır. Sürət 0 olduğu üçün nəticə olacaq 0. Yəni cavabımız burada A variantı. 71-ci sual. Tənliyi həll edin. Burada 0.5 2-də 1 deməkdir. 2-də 1. Yəni x plus 1-in x plus 2-yə nisbəti bərabər 2-də 1. Tənasib kimi vursaq alınır 2x üstəgəl 2-yə bərabərdir x üstəgəl 2. Buradan alınır ki, x bərabərdir 0. Yəni, cavab A variantı. Tənliklər sistemini həll edin. Artıq ikinci tənlikdən hazır iriqi bizə verib. İriq x9-dur. Gətirib birinci tənliklə yerinə yazsaq, x üstəgəl x çıx 9 bərabərdir 11-ə, 2x bərabərdir 20-yə, x 10. X 10-sa yerinə yazsaq ikinci tənlikdə iriqdə çıxacaq 1. Birinci həmişə nöqtənin abdisi yazılır, x-i yazılır, sonra iriqi yazılır. 11. Cavab B variantı. Hansı ədədi 22% artırdıqda 244 olar? 22% artsa olacaq 122%. 122%-i 244-dür. Bizdən 100%-ni soruşur. 100%-i də x. Bunlar düzgün tənasibdir. Nisbətləri sabitdir. Ona görə yazıram. 122-nin 244-ə nisbəti bərabərdir 100-ün x-ə nisbəti. Sol tərəf nisbətlər 2-də 1 olduğu üçün sağ tərəfində 2-də 1 olması üçün x olmalıdır 200. Cavabımız B variantı. 74-cü sual. Diaqonalları 30 cm,
ve 40 santimetre olan rombun hündürlüğü tapın. Rombun hündürlüğü h beraberdir. D1 vur D2. Çökç altında D1'in kvadratı. Üstel D2'nin kvadratı. 30 vur 40. 30'un kvadratı. Üstel 40'ın kvadratı. Bu da beraberdir. 30 vur 40'ı yazıram bu şekilde. 12 vur 100. Məxrəcdən də kök çıxır 50. 12 vurulsun. 150 bölündə 2. 2 dəfə 12, 24. Yəni cavab burada B variantı. 75. İfadəsinin qiymətini tapın. Axırıncı kökdən 5-də 1 çıxır. 80-i 5-də 1-ə vursaq, bura olacaq 16. 16'dan da 4 çıxır. 32 ile 4'ün cəmi 36. 36'dan da 6 çıxacaq və nəticədə 6 vur 6 alınır. Bu da kökdə 36 və nəticə 6'ya bərabərdir. B variantı. ABCDE nöqtə düzgün çoxbucalısında AC və YC diaqonallardır. ACY 140 dərəcə olarsa bu çoxbucalın tərəflərinin sayını tapın. Nöqtələr o deməkdir ki, tərəflərin sayı bəlli deyil, yəni müəyyən deyil. Deməli, burada nə edəcəm? Mən bu bucağa alfa desəm, burada olacaq alfa. Eyni zamanda bu bucaqda olacaq alfa. Baxıram. Bu düzgün çoxbucağının bir daxili bucağı, yəni C bucağı bərabərdir 140 dərəcə üstəgəl 2 alfaya. Eyni zamanda bu bərabərdir bucaq B-yə. Yəni düzgün çoxbucağının hər bir daxili bucağı bərabərdir. ABC üç bucağından yazıram. Bucaq B, yəni 140 dərəcə, üstəgəl 2 alfa, üstəgəl alfa, üstəgəl alfa. ABC üç bucağından yazıram. Bərabərdir 180-ə. Üç bucağın daxili bucaqlarının cəmi. 4 alfa bərabərdir. 180-dən 140 çıxsaq, 180-dən 140 çıxanda 40 dərəcə. Alfa bərabərdir. Buradan alınır neçə? 10 dərəcə. Alfa 10 dərəcədirsə, alfa 10 dərəcədirsə, bir xarici bucaq, bir daxili bucaq, alfa 10 isə yerinə yazsaq, 160 dərəcə. Bir daxili bucaq 160-dırsa, ona qonşu olan xarici bucaq olacaq 20 dərəcə. Xarici bucaq 20 dərəcə isə tərəflərin sayı n bərabərdir 360 dərəcə böl xarici bucağın ölçüsü 20 dərəcəyə. Olacaq 18. Yəni burada cavabımız 18-ə bərabərdir. Növbəti sual. Uzunluqları 4 pi santimetr və 6 pi santimetr olan iki çevrə xaricdən bir-birinə toxunur. Bu çevrələrin mərkəzləri arasında məsafə neçə santimetrdir? İki çevrə xaricdən toxunursa, onların mərkəzləri arasındakı məsafə radiusları cəmi olacaq. Deməli, birinci çevrənin uzunluğu olacaq 2 pi kiçik bərabər 4 piyə. İkincisi de olacaq 2 pi böyük r bərabər də 6 pi. Kiçik r alınır burada 2, böyük r də alınır 3. Mərkəzləri arasındakı məsafə 2 ilə 3-ün cəmi olacaq 5. Növbəti sual 78. 3 alma və 2 portağal 5 manat. 3 alma, 2 portağal 5 manat. 2 alma, 2 alma. 3 portağal. 3 portağal 4 tam 10'da 8. 4 tam 10'da 8 manat olarsa 1 alma 1 portağaldan neçə manat bahadır? Yəni bizdə alma ilə portağalın qiymətinin fərqini soruşur. Elə birinci sənəkdən ikinci sənəli çıxsam 3 A'dan 2 A çıxanda A, 2 P'den 3 P çıxanda çıx P, 5'den 4 onda 8 çıxanda 0 onda 2. Yani burada cevabımız 0 onda 2'dir. 3 bucağının cəmi 290 dərəcə olan rombun iti bucağı neçə dərəcədir? Rombun daxili bucaların cəmi 360 dərəcədir. 360 dərəcədən mən 290 dərəcəni çıxsa, bizə verəcək rombun 4-cü bucağı. Bu da olacaq 70 dərəcə. Artıq 70 dərəcə iti bucaq olduğu üçün cavabımız elə 70 dərəcədir. 80. Ədəd oxu üzərində A çıx,
3 ədədi hesablama başlanğıcından 5 vahid məsafədə yerləşir. A'nın alabileceği qiymətlərin cəmini tapın. Deməli, 5 vahid məsafədə yerləşirsə, deməli, açıq üçün modulu olacaq 5. Deməli, açıq 3, modul 5 isə açıq 3, 5 ola bilər. Bir de açıq 3, mənfi 5 ola bilər. A bərabərdir 8'e. A bərabərdir mənfi 2. A'nın alabileceği qiymətlərin cəmi. 8 üstə gəlir mənfi 2. Cavab olacaq 6. Altı bucağının diagonalların sayını tapın. Diagonal sayısı n vur n çıx 3 böl 2'dir. N tərəf sayı deməkdir. Tərəf də altı bucağlıdır. 6 vurulsun. 6'dan 3 çıxanda 3 böl 2. Cavab 9. Səksən iki. Tərəfləri 2x plus 1, 3x çıx 1 və 4x çıx 3 olan üç bucağın perimetri 60 santimetre olarsa, bu üç bucağın böyük tərəfinə çəkilmiş hündürlüyü tapın. Perimetri tərəflərin cəmi demək. Tərəfləri toplasaq 9x çıx 3 bərabərdir 60. 9x bərabərdir 63-ə. X bərabərdir neçə? X 7. X 7 isə demək tərəfin biri 15-dir. Digəri 20-dir. Və sonuncu tərəfdə olacaq 25. 15, 20, 25. Düz bucaqlı 3 bucaqdır. Böyük tərəfə çəkilmiş hündürlüyü soruşur. Yəni, böyük tərəf hipotenuzu 25-ə. Hipotenuzu çəkilmiş hündürlük h bərabərdir. Katetlərin hasili böl hipotenuz. Yəni, katetlər 15-dən 20-dir. 15 vur 20, böl 25. Bu da bərabərdir. Səhv eləmirəmsə, alınır 12. Cavab olacaq 12. Növbəti sual, 83-cü sual. Deməli, 1 bölü x çıx 1 bölü y bərabərdir 3 və x hasili mənfi 2 olarsa, kvadratları cəmi soruşur. Orta məxrəc burada x, y-dir. Sürətdə də alınır y çıx x bərabərdir 3-ə. x, y verir mənfi 2. Y çıx x-in mənfi 2-yə nisbəti bərabərdir 3. Mənfini sürətə versəm, alınır x çıx y'in 2'ye nisbəti bərabərdir 3'e. Burada alınır ki, x çıx y bərabərdir 6. X kvadrat, üstel y kvadratı bizden soruşur. Bu bərabərdir. Mən tapmışam x çıx y'i. Bunu yazıram. X çıx y'in kvadratı. Üstel 2xy şeklinde yazıram. X çıx y 6'dır. 6'nın kvadratı. Üstel gel 2 vurulsun. Mənfi 2. 36 çıx 4. Olacaq 32. Burada da cavabımız 32'ye bərabərdir. Düzgün 8 bucağının kəsişən iki ən böyük diagonalların arasındakı iki bucağı tapın. Mən bunun hazır şəklini göstərəcəm sizə. Düzgün 8 bucağlı çəkmişəm. Yəni, yalnız bu iki hal baş verə bilər və hər birində xaricinə çevrə çəkmişəm. Düzgün 8 bucağlı olduğu üçün bu tərəflər bərabərdir hamısı. Ona görə çevrədən bərabər qövslər ayıracaq. Yəni 360 dərəcəni mən 8-ə bölsəm hər biri olacaq 45 dərəcə. İndi birinci hal olsa əgər bura 45 dərəcə, bura 45, eyni zamanda bura 45, bura 45. Bu qövs 90-dır, bu qövs də 90-dır. Bu bucaq bunların cəminin yarısı bura 90 olacaq. İti bucaq alınmayacaq. Ancaq birinci halan ikinci hal baş verə bilər. Burada yine bura 45 derece, bura 45 derece. Artı bu bucak olacak, alfa olacak 45 derece. Yani cəminin yarısı cevap 45 derece. Geçen növbəti ve sonuncu sualımız. İfadəsinin qiymətini hesablayın. Baxaq. Mənfi 2 üstü 9 çıx mənfi 8'in kubu plus mənfi 4'te 1'in kvadratı bölünsün bu ifadə. Hesablaya baxaq ne alınır. Deməli 1 tam 1716'dan çıxıran birinci 0 tam 0 tam 1141'i ve ne alınır? 6'dan 1 5 11'den 4
7. Burada 5. Burada 1. Şimdi buna toplam alayım. 0 tahmininde 425. 0 tahmininde 425. 0. 9, 0. 9, 0. Burada da 2. Məxrət 2. İçinde vurmalıyam 1 tam 125'e. 2 vur 1 tam 125. Bu da beraberdi 2 tam 10'da 5. Məxrəci tapdım 2 tam 10'da 5. Şimdi sürətə baxıram. Mənfi 8'in kubu. Bu da beraberdir. Mənfi 2 üstü ile 9 demektir. Deməli bunlar sıfıra gelicek. Mənfi 4'te 1'in de kvadratı eləyir. 1 böl 16. Deməli 1 böl 16 bölünsün 2 tam 10'da 5. Bərabərdir. 16 məhrəzə düşür. 1 bölünsün 16 vur 2 10'da 5. 1 bölünsün 16'nı 4 vur 4 yazıram. 4 vursun. 4'ü 2 tam 10'da 5'e vuranda elir 8. Özür dilerim 8 değil. 4 2 tam 10'da 5'e vuranda 10 elir. 1 böl 40. Yani cevabımızı bu şekilde de saxlayıram. 1 böl 40.